Bugünden itibaren əhalinin ilk grupunun Zəngilanın Ağalı kəndinə köçürülməsinə başlanılır. Proses 4 mərhələdə həyata keçiriləcək. Birinci mərhələdə 40-dan çox ailə Ağalıda yeni həyata qucaq açır. Onlar arasında orta yaşlı sakinlər üstünlük təşkil edir. Vətəndaşların məşğulluq, sosial, təhsil, tibb məsələləri müvafiq qurumlar tərəfindən təmin olunacaq. Hazırda biz canlı bağlantı ilə TV xəbərinin əməkdaşı Fidan Şakirqızı ilə əlaqə saxlamağa çalışırıq. Salam Fidan. Buyurun, eşidirik sizi. Sizi və ekran qarşısında əyləşən bütün tamaşaçılarımızı yoldan, daha doğrusu doğma torpaqlara aparan yoldan salamlayırıq Ceyhun. Bəli, sayılı dəqiqələrimiz qalıb ki, Zəngilana çataq. Hələ ki, yoldayıq. Artıq Füzulini keçmişik, işğaldan azad olmuş ərazilərə daxil olmuşuq. Mənim yanımda 29 il əvvəl doğma torpağını, Ağalı kəndini tərk etmiş, kəndindən ayrılmış Fərmayıl İsmayılov var. Mən indi ondan evinə, doğma yurduna çatmazdan əvvəl təəssüratlarını soruşmaq istəyirəm. Fərmayıl bəy, bir neçə dəqiqə sonra evinizə çatacaqsınız, yenidən yurt yuvanıza qayıdacaqsınız. Hansı hissləri keçirirsiniz? Təəssüratlarınızı bizimlə bölüşün, zəhmət olmasa. Bu hisslər əvəz olunmaz bir hissdir. Həqiqətən də yanı necə demək olar? Bunu belə deməklə mümkün deyil analiz eləmək. Çünki elə bir hiss keçirirəm ki, öz vətənimə, hansı ki bir 29 il, 30 il bundan qabaq qoyub getdiyimiz vətənimizə qayıdırıq. Bu dillə əvəz olunmayan bir şeydir. Çox təşəkkür edirəm. Fərmayıl İsmayılovun həyat yoldaşı da elə bizim yanımızdadır. Yeni həyat quracaqsınız, yeni bir həyat, yeni bir ev. Nə hisslər keçirirsiniz? Bu sizdə hansı təəssüratları yaradır? Çox şərəfli bir gündür, çox gözəl bir gündür, möhtəşəm bir gündür. Öz vətənimizə, Qarabağımıza ayaq basırıq. Orada inşallah gələcəkdə bu torpağa, bu vətənə layiqli övladlar yetişdirəcəyik. Bu torpağın qədrini bilən övladlar yetişdirəcəyik inşallah. Yeni evimiz olacaq, yeni xoşbaxt günlərimiz başlayacaq orada. Hansı ki, necə deyim, acınacaqlı bir günləri artıq xoşbaxt günlərlə əvəz edəcəyik. Çox sevinirik, çox qürur verici bir haldır həqiqətən. Yəni, övladlarımızı orada aparıb böyütmək, o torpağın, o suyun, sudan dadmaq, oranın havasını udmaq həqiqətən əvəz olunmaz bir şeydir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onların sayəsində, cənab prezidentimizin sayəsində biz bugün o torpaqlara ayaq basırıq. Allah şəhidlərimizin ailələrinə səbir versin, haqlarını halal eləsinlər bizə. Təşəkkür edirik. Bəli, bir torpaqda sakin varsa, onun övladları yaşayırsa o torpaq nəfəs alır. 29 il nəfəssiz qalan, düşmən tərəfindən məhv edilən torpaqlarımıza bugün yenidən həyat qayıdır. Ağalı sakinləri öz evlərində məskunlaşacaqlar. Bizdən hələlik bu qədər Ceyhun, növbəti buraxılışlarımızda daha ətraflı məlumatları verəcəyik. Buyurun, söz sizdədir. Çox sağ olun Fidan. Zəngilan cəmaatına da böyük məmnuniyyətlə deyirik ki, həmişə doğma yurdunda, evlərində sizə də təşəkkür edirik.